Bərdə rayon polis şöbəsinin və Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən birgə keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində xuliqanlıq edən silahlı şəxslər saxlanılıb. Martın 25-də Bərdə rayon sakinləri əvvəllər məhkum edilmiş Fərid Aslanov, Asif Süleymanov və Əli Əsədov sonuncunu idarə etdiyi avtomaşınla Bərdə rayon ərazisində ictimai asayişi pozaraq xuliqanlıq ediblər. Bu zaman onlar vətəndaşlara məxsus avtomaşınlara ziyan vurublar. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində həmin şəxslər saxlanılıblar. Əsədovun idarə etdiyi Priora markalı avtomaşına baxış keçirilən zaman bir ədəd 16 kalibrli, IJ markalı lüləsi və qundağı kəsilmiş odlu silah, bir ədəd bıçaq, narkotik vasitə hesab edilən marixana, həmçinin Aslanovun üzərindən bir ədəd 5 barmaq və 2 ədəd tüfəng patronu aşkar edilərək götürülüb. Bundan başqa Aslanovun üzərindən heroin, Süleymanovdan isə tiryak aşkar edilərək götürülmüşdür. Aparılan tədbirlərdə onların bir neçə gün əvvəl paytaxtın Nərimanov rayonu ərazisində də xuliqanlıq hərəkətləri etdikləri, havaya atəş açdıqları müəyyən olunub. Faktla bağlı Bərdə rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanılıb, istintaq aparılır. Aslan Fərid Əfqanov. Silah nə vardı, məqsəddə hərb edin maşında? Özüm müdafiəsi. Nədən müdafiə üçün, kimlərdən? Ümumiyyətsə. Silahla nəsə bir iş görmüşdün, kimsə atmışdın? Bir nəfər adam atmışım. Allah. Tarixi yadımda deyil. Yəni çoxdan oldu. Çoxdan oldu. Yəni, çoxdan maşinə silah verirdin? Yox, çoxdan deyil. Əmin ol, bir-iki ayda dolar. Əsədov Əli Xanoğlu. Niyə maşin saxlanmadın? Qorxdum, maşında silah vardı. Ona görə saxlamadım. Silah hərdən alıb, sən hərdən eləmişsin? Bəli? Silah hərdən əldə eləmişsin? Silah mənim. Silah evdə. Rəhməti babam silah alıb, əvvəlcədən evdə alıb. O, özü kəsmişdim, rəyin qundağın. Bəli. Bu, belə nəqəsidir? Özüm kəsmişdim, rəyin qundağın. Çox maşını hərbəlmək üçün? Bəli. Nəyə görə kəsmişdim? Tüfək biraz uzun vardı, elə də rahat dedə, balacan. Ağçı uzun kəsmişdim? Bəli. Həmişə deyəndə arada bir də, yəni hər saat üstündə gəlsin. Ancaq maşında olur, görürsünüz? Nə bilim, arada meşəyə ova gedəndə, nə bilim. Harada saxladın ki, maşını?